Müharibədən keçən döyüşçülər üçün sülh dövrünün ilk illəri çox çətin olur. Müharibə, döyüşlər onların həyatında silinməz izlər buraxır. Məsələn, Vyetnam müharibəsindən qayıdan 150 min Amerikalı Döyüşlərdə aldığı ruhi travmalarla bacara bilməmişdi. Vietnam döyüşçülərini himayə edən təşkilat yaradan Chuck Dinin hesablamalarına görə, hökumətin açıqladığı rəsmi statistikanın əksinə olaraq, keçmiş döyüşçülər arasında sui-qəsdlər çox olub. Lakin hökumət sui-qəsdlərin əksəriyyətini bədbəxt hadisə kimi qeyd alıb. Keçmiş döyüşçülərin bir çoxu sərxoş vəziyyətdə avtomobil qəzasına düşmüş kimi hesablanıb, bir hissəsinin silahla ehtiyatsız davranma nəticəsində öldüyü qeyd olunub. Kriminalistlər sui-qəsdləri təraf etmirlər. Adətən sui-qəsdlər dalğası, hansısa intihar hadisəsinin televiziyə və ya digər kütləvi informasiya vasitəsi tərəfindən geniş şiklandırılmasından ədəbiyyat və kinomatoqrafda bu barədə danışılandan sonra geniş üsət alır. Amerikalı sosioloq David Phillips 18-ci əsrin son illərində Avropada sui-qəsdlər dalğasını araşdırıb və belə nəticəyə gəlib ki, bu hallar Hötinin "Gənc Verterin İstırapları" romanı işıq üzü görlükdən sonra artıb. Nəticədə Verter fenomeni ortaya çıxıb. 1947-1962-ci illər ərzində Amerika Birləşmiş Ştatlarının ayrı-ayrı -ayr ştatlarında baş verən intiharlarla həmin ştatın mətbuatında intiharlar barədə dərc olunan materialları əlaqələndirərək Philips bu qənaətə gəlib ki, hansı ərəfədə, hansı ərazinin mətbuatında intihar faktları barədə Ardı arası kəsilməyən geniş materiallar dərz olunubsa, orada bundan sonra intiharların sayı da həndəsi silsilə üzrə artmağa başlayıb. Azərbaycan da özünü jurnalist, bloqer adlandıran sosial şəbəkə ünsürlərinin hazırda apardığı fəaliyyət də məhz verter sindromuna işləyir. Özünə jurnalist deyən və bəlkə də heç orta təhsili olmayan biri əlindəki telefonla bir insanın intihara cəhdini çəkir. Bu əməlin qarşısını almağa çalışma qəvəzinə ruhi sarsıntı içərisində olan şəxsi buna təhrik edir. Son vaxtlar sosial şəbəkələrdə, YouTube kanallarında belə hadisələrə tez-tez rast gəlirik. Sosial şəbəkələrdəki nəzarətsizlik onunla nəticələnir ki, bəyənmə, izləmə qazanmaq istəyən bir qrup şəxs nümayişkəranə şəkildə cinayət edir, bilərəkdən və ya bilmədən.